Avrupa azaddır. Bir gençlerimiz azaddır. Memur şəhərlər olsun. Ağır olsun. Gəlin qarşıya. Haqqınızı tələb edin. Memur şəhərlərin ağır olsun. Memur şəhərlər azad olsun. Ağır olsun. Siz memurlar azad olun. Allah bu hakimiyyətə lənət etsin. Lənət olsun bu hakimiyyətə. Lənət olsun. Ağır olsun. Rədd olsun diktator rejim. Rədd olsun diktator. Rədd olsun diktator. Siyasi məhbuslar azad edin. Siyasi məhbuslar azaddır. Siyasi məhbuslar azaddır. Siyasi məhbuslar azad edin. Azadlıq tələb edin. Azadlıq. Siyasi məhbuslar azaddır. Kürüylə, balla yağın evlat götürmüşük. Biz zülümlə evlat götürmüşük. Bəs de bizim bu evlatlarımıza razı olun. Gəlin xalqın haqqını. Azaddır. Siyasi məhbuslar azaddır. Benim var sənim haqqdır. Değil mi? Siyasi məhbuslar. Siyasi məhbuslar azaddır. Siyasi məhbusa! Siyasi məhbusa! Yer burada! Qalın şurada! Qalın şurada! Yalnız şərəf olsun. Yoxlaşın. Diqqətlə danışın. Səbəbsizdir bəli. Səbəbsizdir. Səbəbsizdir. Sadəcə azadlıqdır. Elyanın şərəfinə tuturum, yalan deyənin də sonra. Azadlıq! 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 Azadlıq!
Xanımlığını hörmət eləsin. Başa düşdüm də o tərəfə. Onlarımıza biz azadlıq tələb edirik. Yəni biz demirik ki, onlar nəsə kimi satılır. Biz demirik ki, bunlar bizə deyirlər ki, maaşına gətirib basın bunların içəri. Budur da var. Onların oğurlayanları azad edir. Yox, biz günahsız, günahsız məhbuslar. Ölkədə və orada pulları çək, göstərdə görə mehman həbs olunur. 2 il bitməyənə 2 ay qalmış, mehman türmədən həbsdə şərləyərək, yenidən onun üçün ağır cinayətlərdə 3 ilə 7 ilə cinayət açıblar. Bugün 8 gün oldu mehman aclıq elan edib, aclıq aksiyasını keçirib, mehmanın vəziyyəti yaxşı deyil. Biz buradan lazım yerlərə tələb eləyirik mehmana.
Baxlaşsın. Olmasın bu. Mətbuat. Yaxşı. Otur, otur, rahat otur. Rahat otur orada. Otur. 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 Ben zorla lazım deme. Otur da otur. Otur mu sana? Bakla. Tamam bölmüyor. Tez. Tez bölmüyor. Nasıl bölme yaparız? Nasıl bölme yaparız? Nasıl bölme yaparız? Yapınlar. Jurnalisti ne tez göstereceğiz? Telefonun yanını nasıl alacağız yere? Şunun. Atıklayabilirsin. Jurnalisti ne tez göstereceğiz? Şunun. Kaldır şuanı kaldır. Şuanı kaldır. Hanım. Mənim yenə uşağım var, sən kimə baxırsan? Baş verənlər məhəmmədə deyirlərdi, xanım. Heç də əlimizdə aksiya keçirir ki, mehmanı azad edin. Bir də ki, siyasi məhbuzda əlimizdə bütün plakatları alıb cırdılar. Biz də İtaliyyə tələr neçə dənə qadınları, Dilara xanımı, Fatimə xanımı heçəsində bastılar, maşını apardılar. Belə polis olar, bizi qorumaqdan bizi həbs edirlər. Aparırlar içəri. Bilmədiyi 2-3 nəfər qadınları götürün içəri aparırlar. Biz demirik ki, günahı olanları əhv eləyin. Günahı olanları əhv eləməyin. Biz demirik ki, kimsə uğurlayıb, kimsə dövlətin milyonlarını uğurlayıb. Onları əhv eləyin. Xeyr, onları yox. Günahsız insanları heç olmasa bağışlayın ki, bu xalq siyasi bir halda biraz nəfəsdə oynasın. Mehmanı azadlı. Mehmanı Hüseynov azadlı. Mehmanı Hüseynov azadlı. Etiraz edin. Etiraz edin. Lənət olsun bu rejimə, lənət. Bu hakimiyyətə yox olsun. Yoldan çıx, hayda, yoldan çıx. Yığışdırın telefonu. İşim budur. İşim budur mu? Zəhnət olmasa yığışdırın. Jurnalist deyil o. Jurnalist deyil. Jurnalist deyil.
Basdılar maşına, bağırdılar polis gəlmişdi. Düzün danışanı basırlar içəri. Gəl də oğlum bir az. İçəri basırlar, düz danışanı. Bunlar belədirlər. Mehmanı ahı tutsun hamısınızı. Tün hakimiyyətdəkiləri, mənuları onun ahı tutsun. İnşallah tutacaqlar. Gedin, gedin, gedin. İnşallah, inşallah. Bizim polislərimiz də bizi qoruyur, çox gözəl qoruyurlar. Dırnaq arası. Qadınlara cumurlar polisimiz utanmadan. Güclər ona çatır da. Qadınları sürüyürlər. Ancaq şərəflər ona çatır. Ayıb olsun, ar olsun polisimizə. Polislərimizə ar olsun. Dün mən qabağına gedək. Tüm plakatlarımızı cırdılar. Bunlar değil, cırdılar. Cırdılar, çektiler. Elinize aldılar. Çırıp çektiler. Mehmet Hanım. Ona bak, ona bak. Çek, çek, çek oğlum, çek. Cemaatın getirsin gelsine manetini görüyoruz. Sağdan sonra gelir, evine gelir. Bunu getir. Götür. Eyleş. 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 Kaldır ayağa otur oraya. Kes de kaldır helaksan. Normal. Şurada haklı. Ar olsun, lənət olsun Azərbaycan polisinə. Uzaqlaşdırın. Allah lənət eləsin. Çəkin, çəkin, çəkin. Uzaqlaşdırın. Kənarlaş yolu. Qalın, yol açın, keçsinlər dama. Başa verin. Oraya dağıt, ne oranı oraya? Dağılsın oğlum. Hemen dağılın.
Niye çırdınız? Çırma, oradan yüzü yukarıdan yok. Yok, elinizi götürüp çırdınız. Yok, alındı. Hümette. Kimiydiniz siz? Asya işlerinde yoksa polis? Şeyin gelmet olmasın ulan. Bunlar da getirin bu sefer. Onlar da götürün. Gel başım. Kayıp böyle getir. Kayıp gelip burada tamamen yolun bağlayın. Hadi.